Kimisinin 10, kimisinin 12, kimisinin 15 evladı var. Sözü gedən insanlar qəhrəman anadır. Məhz həmin qəhrəman analardan biri də Şamaxının Sabir qəsəbəsində yaşayan Aynə anadır. Onun evində olduq, onun da 10 evladı var. 35 nəvəsi var, 20 nəticəsi, 5 kötücəsi. Allah can sağlığı versin. Bu gün onlar öz anasının ətrafında yığışıb, gördüyünüz kimi günlərini bu cür bayram şəklində qeyd edirlər. Gülərüz, mehriban nəvə nəticələrin ətrafında yavaş-yavaş saçlarına dən düşən qəhrəman analar. Bayram günündə qonaq olduğumuz Aynə nənə 10 övlad dünyaya gətirib. O, hər bir ana kimi övladlarını min bir çətinliklə böyüdüb, vətənə, millətə xeyirli övlad olmaları üçün əlindən gələn edib. Günümüzdə bir çox ailələr var ki, bir-iki uşaqla kifayətlənməli olurlar. Yəqin siz də razılaşarsınız ki, müasir dövrümüzdə insanlar bu məsuliyyətin altına girməkdən çəkinirlər. 10 uşağa baxmaq sizə elə də asan gəlməsin. Aynə nənəni isə heç bir çətinlik qorxutmur. Neçə evladın var? 10 dənə. 10 dənə. Allah saxlasın. 10 evladı böyütmək çətin oldu mu sizə? Elə qadoyalı, ben də bağda işləyirdik, oradan da çətindir. Əlbəttə, indi Allah'a şükür rahatlıqdır. İşdən gəlib çörək bişirmişik, heyvan saxlamışıq, qurban olum sizə. Qonağı olduğumuz digər qəhrəman anı isə xanım nənədir. Elə o da Aynə nənə kimi dünyaya 10 evlad gətirib. O evladlarını vətənə, cəmiyyətə layiqli insan kimi yetişdirməyə çalışıb. Onlardan biri isə vətən uğrunda qəhrəmancasına şəhid olub. Özünün dediyinə görə, gecə-gündüz tarlalarda işləyərək, min bir zəhmətə qatlaşaraq onları böyüdüb, boya başa çatdırıb. Hər bayramda övladlarını yan yörəsinə yığan xanım nənənin sevincinin həddi-hüdudu yoxdur. Nəvələri isə canla başla onun qulluğundadırlar. 10 uşaq anasıyam mən. İndi biri şəhid olub, qalan qalıb. Neçə yaşın var? 71. 71 yaşın var. Sağlam sən yaxın? Bəli, sağlamam, hələlik. Bax, onlar hamısı nəvəmdir. Bax, oğlum, bax, bunlar nəvəmdir. Bax, bunlar hamısı nəvəmdir. Bax, bu oğlum da oğludur, nəvəmdir. Belə bir gündə qəhrəman an olan Mirvari Həsənovanı da unutmadıq. Dünyaya 10 övlad gətirən Mirvari nənənin uşaqlarının biri anadan gəlmə iplicidir. O, heç bir övladından ana məhəbbətini əsirgəməyib. 3 qızım var, 7 oğlum. Onun da biri 50 idi. Anadan gəlmə paralı sürücünlərə. Yəni, onlar bir tərəfə, o 50-lə baxmaq özü bir tərəfə. Onunla baxıram, ancaq özüm idarə edirəm. Bugün qəhrəman ana övladları ilə fəxr edir. Biz də bu bayram münasibəti ilə bütün anaları təbrik edir, həyata bəxş etdikləri övladları ilə birlikdə xoş, firavan ömür sürməyi arzulayırıq. İlqar Eşiroğlu, Rəşad Aydın, Kanal S Xəbər.